Rusya Liberal Demokrat Partiyasının rəhbəri Vladimir Jirinovski yenə öz amplasındadır. Belə ki, Qazaxıstanı zəif ölkə adlandıran Jirinovski hesab edir ki, Qazaxıstanı cəmi 2 saatdə məhv etmək olar. Jirinovski daha sonra biraz da uzağa gedərək Qazaxıstanı bölməyə çağırıb və dədə malı kimi bölüb də. Qazaxıstanı ancaq 2 yerə bölmək olar. O şimalı Rusların olsun, cənubu isə Qazaqların, deyə Jirinovski bildirir. Böyük Turan ideyasından qorxan Rusların timsalında Jirinovski Qazaqların fikrini yenə də Rusiyaya yönəltməyə çalışır. Qazaqlar üçün Moskvaya getmək Ankaraya getməkdən daha asandır, çünki onlarla Ankarada heç kim kimi davranırlar, deyə Jirinovski sözlərini əlavə edir.